Ben çetin adamım. Gel sevme beni. Çetin ki sabredip mənə dözəsən. Mənə dözmək üçün gərəkdir məni Leyli kimi, Məcnun kimi sevəsən. Var mı səndə bilə sevgi məhəbbət? Yoxdursa, özünü sevdirmə mənə. Bax, bax, yalnız belə bir dəli o sevgi mənim hər çətini xoş edər sənə. Mən soyuq adamam. Mən soyuq adamam demək olar ki, anidən çox isti olmağım da var. Soyuqdan istiyə ani bir keçid. Qorxuram ağlını alıb oynadar. Mən qısqanc adamam, aşırı həddə. Gah dilə gətirib, gah bildirmərəm. Hərdən də özümdən qısqanıb səni, səni gözlərimə göründürmərəm. Mən qəliz adamam, çox dəyişkənəm. Mənim ürəyimdə dörd fəsil yatır. Bir yanda yay fəsli, yandırır günəş. Bir yanda qış fəsli, tək tək qaratır. Mən hərdən qocayam, hərdən uşağam. Mənim sağımda da bir ürəyim var. Birində qocayam, ölüm gözlərəm. Birində uşağa xas işlərim var. Görürsən mi, necə çətin adamam? Razısan mı belə çətin adama? Hansı dəli bilə-bilə özünü verə o da diri-diri odlana. Verə o da diri-diri odlana.